Millət salam, hər bir vizəyi salamlayıram. Bugünkü bizim mövzumuz taksi buraxılış vərəqəsi ilə bağlıdır ki, ayın birindən bir çox sürücülər demişlər ki, xətləri bağlanacaq və onlar işləyə bilməyəcəklər. Onunla bağlı bizim çox hörmətli bir ekspertimiz Rəşad müəllim bir gözəl bir post paylaşdı Facebook hesabında. İstədim hələ onun postunun üzərindən bir neçə məqama diqqət yetirmək. Hələlik heç kimə buraxılış vərəqəsi və buraxılış kartı verilməyib və verilmir. Hətta bu vərəqə və kartın verilməsi bütün şərtləri, yəni bütün tələbləri hələ tam hazır deyil. Bunu Rəşad müəllim yazıb. Onların verilmə proseduru da tam müəyyən edilməyib. Yəqin ki, xüsusi elektron portal üzərindən rəsmiləşdirmə həyata keçiriləcək. Yəni, bax, bunları İlk öncə başlayaq ki, bu buraxılış kartı və buraxılış vərəqəsi hansı ki 125 manat birin qiymətidir, 25 manat da birin qiymətidir. Bunların hələ verilmə prosesi müəyyən edilməyib ki, bunlar necə veriləcək, hansı şərtlər altında veriləcək, harda veriləcək və ümumiyyətlə hansı yerlər bunu verəcək. Və prosesin, yəni ödəniş məbləği. Hara götürüləcək, poç vasitəsində, yoxsa hansısa bir xüsusi VN hesabı olacaq və yaxud da. Bu proseslər, mən elə düşünürəm ki, bunlar nəzərdən keçirilir ki, bunlar hələ müəyyənləşməyib. Bu harda yoxlayacaqlar, hansı sistem üzərindən yoxlayacaq, bunun verilib-verilməməsini kim yoxlayacaq, ayna özü yoxlayacaq, yoxsa yol polisi xidməti yoxlayacaq. Yəni, həqiqətən də bunlar hər biri ayrı-ayrılıqda bir suallardır ki, Rəşad müəllim bunu vurgulayıb. Nəysə, qeyd etdiyim məsələlər tam aydınlıq gətirilib, texniki məsələlər də həll edilənəcək, heç kimə yeni cərmələr yazıla bilməz və yazılmayacaq. Bax, bunu deyirdi Rəşad müəllim. Bir də dünəndən bu yana, artıq dünəndən də yox, ayın 30-undan bu yana bir çox insanlar başladılar paylaşmağa hansı məlumatları ki, 2000 manata dək, 2000 manatı sözünü görən kimi cəmaat hamısı mənə göndərir. Amma orada yazılıb 2000 manata dək olan cərmələr. Orada da bir nüanslar var. Gəlin elə Ərşad müəllimin sözündən çox qəşəng vurğulayıb. Bu məsələ xüsusi vurğulamaq istərdim ki, taksi sürücü üçün 2000 manatlıq cərimə ümumiyyətlə mövcud deyil. Belə böyük məbləği cərimələr yalnız taksi sifarişi operatorları, yəni aqregatorlar və taksi şirkətləri barəsindədir. Taksi sürücüsü barəsində buraxılış kartı olmadan bu işlə məşğul olmağa görə, yəni taksi fəaliyyəti məşğulluğuna görə 50 manat cərimə nəzərdə tutulur. Sözüncü, mən bunu 40 manatdan bilirdim. 40 da eşitmişdim, 50 də eşitmişdim. Eyni sürücü bunu il ərzində təkrar törədikdə 80 manat cəriməsi var. Taksi sürücüsünə bundan artıq cərimə nəzərdə tutulmur. Vəssalam, yəni taksi sürücüsünün maksimal buraxılış kartı olmadan taksi fəaliyyəti göstərdiyinə görə ona 80 manatdan artıq, o da ikinci dəfədən yəni artıq yazıla bilməz. Bunu nəzərinizdə saxlayın. Digər tərəfdən, hələlik bu yeni cərimələr tətbiq edəcək dövlət orqanı da müəyyən edilməyib. Bu barədə Prezidentin fərmanı ilə İXM-nin tətbiq etdiyi, İXM-dəki İnzibati Xətalar Məcəlləsinin tətbiqi barədə fərmana dəyişiklik olmalıdır. Həmin dəyişiklik də yoxdur. Yəni, həqiqətən də bugünkü gün bu buraxılış kartını YPX öz məlumatında mı görməlidir? Çünki hər şey elektronlaşmağa doğru gedir, hamımız bilirik. Amma məsəl üçün o vaxtı taksi buraxılış kartı vardı ki, o belə fiziki olaraq verdilər. İndi bildiyim qədər hər şey elektronlaşmalıdır. Yaxşı, bu elektron oldu. YPX harada bunu yoxlaya biləcək? Yəni, öz planşətində mi olacaq və yaxud da ki, hansısa başqa bir saytda yoxlayacaq, yoxsa fiziki olaraq taksi sürücüsü ona göstərməlidir. Yəni, doğrudan da bu proses bilinmir və üstə gəldə bu ödəniş cəriməni kim yazacaq? Yəni, 50 manat söhbəti deyirəm, 50 manat, 80 manat. Bunu aynanınmı, misal üçün, əməkdaşları yazacaq, yoxsa yol polisinin xidmətinin əməkdaşları? Əlavə olaraq da deyim ki, misal üçün, bu yaxında Parkovka məsələsi, parkinqdən bağlı cərimələr
artıq tətbiq olunur bildiyiniz kimi. Yəni o cərimələri bildiyim qədər səhv eləmişsə özü mənim özümə də bir dənə 10 manatlıq cərimə gəlmişdi. Yəni YPX-nin saytında mən ödəyə bilirdim. YPX-nin yəni o bildiyimiz dövlət ödənişlərinə girirdim. Orada elə səhv eləmişsə konkret olaraq amma faktiki olaraq onu o cəriməni mənə yazan aynanın əməkdaşı idi. Amma həmin cərimə ödəniş elədim. Mən dövlət büdcəsi hansı ki yol polisi xidmətinin yazdığı cərimələr olur. Bax, həmin o vasitəni ödəmişdi. Yəni, bir sözlə bunun da yəqin ki, tam elə vəziyyətə gətirib formalaşması üçün ki, formalaşmayıb. Ona görə də bu hələ tam müəyyən edilməyib. Ən əsası, hələlik bu cərimələrin heç biri tətbiq edilə bilməyəcək. Taksi fəaliyyəti ilə məşğul olanlar qorxmasınlar, lakin işin gedişini izləsinlər. Və sistem işə düşəndə sənədlərin qaydasına salsınlar, bu barədə məlumat veriləcək deyə Əşad müəllim belə bir sözlərlə ifadəsini bitirdi. Uzun sözün qısası, dostlar, şəxsən mənim fikrimi öyrənmək istəsəz, artıq avqustdan bu yana mən bununla bağlı məlumatlar verirdim, neçənci dəfədir. Mənim fikrimi öyrənmək istəsəz, məncə, amma bu mənim proqnozlarımdır, bu təbii ki, tam düzgün ola bilməyər. Amma mənim fikrimcə bu məlumatlar fevralın sonu, martın əvvəli, yəni bu tam tətbiq olunacaq. Mənim fikrimcə ki, fevralın sonu, martın əvvəli və hətta ola bilər ki, yenə də bayramlar üst-üstə gəlsək, 8 mart, Novruz bayramları gəlib çəksin aprel ayına. Yəni mənim şəxsi fikrim odur ki, bu tam tətbiq ediləcək mart ayındakı bayramlardan sonra. Amma yenə də yaşayıb görərik. Bu qədər dostlar. Mən çox istədim ki, bu barədə öz səhifəmdə də paylaşım edeyim. Çünki kifayət qədər çoxlu insan mənim kanalımdan, mənim Instagram səhifəmdən soruşurdular ki, bəs bu necə olacaq? Çox sağ olsun Əşər müəllim ki, bu barədə tam ətraflı məlumat verdi. Biz bilirik ki, bəli, bunlar, yəni taksi kartı, buraxılış kartı və icazə vərəqəsi 125 plus 25 manatdır. Onları əldə etmək üçün ilk öncə 76 manatlıq təlimdən istifadə eləməlisiniz, keçməlisiniz. Bu da ümumilikdə artıq eləyir 226 manat və ondan sonra başlayandakı taksi fəaliyyəti aparmağa hər ay siz ödəniş eləməlisiniz bu Dövlət Sosial Müdafiə Fondunun pulunu və deməli icbari tibbi sığortanı və ondan da əlavə ödəniş eləməlisiniz fərqlənmə nişanı. Yəni fərqlənmə nişanı da hələ ki qüvvədədir, qüvvədən düşməyib. Amma bəlkə ola bilər ki, bunlar hamısı tətbiq olunandan sonra fərqlənmə nişanı qüvvədən düşsün. Bilmirəm. Yenə də yaşayarıq, baxarıq. O da hal-hazırda 18 manatdır. Hələ də yəni bu barədə də istədim məlumat verin ki, görün taksi sürücüsünün artıq neçə dənə ödəniş olmalıdır? 76, 25, 125 və ondan da sonra bir təxminən 76 manatda hər ay. Özünüz hesablayın da gəlin, hara gəlib çıxır. Təşəkkürlər cənablar. Allah hər birinizi qorusun. İnşallah 2024-cü il hər bir bizə düşərli olsun. Özünüzü qoruyun ki, mənə kimi xəstələnməyəsiniz. Allah canınızı sağ olsun. Allah hər bir bizim halal ruhusunu bol eləsin. Sağ olun, salamat qalın.